Salamlar vaxtınız xeyr olsun hörmətli tamaşaçılar. İdman TV-də İdman və Media həproqramı efirdədir. Yenə həmişə olduğu kimi ənənəvi olaraq Azərbaycan və dünya idman mediyasının gündəmli müzakirə edəcəyi həftə ərzində ölkəmizdə hansı maraqlı idman hadisələri baş verib, bunu ə, qonağımızla birlikdə müzakirə edəcəyik. İlk olaraq istərdim qonağımı təqdim edim. Bugünkü verilişimizin qonağı, verilişimizin ənənəvi ekspertləri əndən biri olan tanınmış e, jurnalistimiz, futbolpress.az saytının baş redaktoru Elçin Cəlilovda Elçin xoş gəldik. Xoş gəlmisiniz. Yenə həftə ərzində bir çox maraqlı hadisələr baş verib. E, milli komandamızın heyətindən, heyətin açıqlanmasından tutmuş, Neftçinin dünya şöhlətli e, Keisuke Honda ilə müqavilə imzalamasına qədər çox maraqlı hadisələr baş verib və e, ilk olaraq milli komandamızın heyətindən başlayacağıq. Bildiyiniz kimi milli komandamız mart ayının 24-dən 30-na qədər 3 məhsul oyununa çıxacaq. Dünya çempionatının seçmə mərhələsi çərçivəsində bu oyunlardan ikisi birbaşa olaraq qrup mərhələsindəki rəqiblərimizdir. Biri isə o da qrupdakı rəqiblərimizdən biridir, Qətər seçilməsi ancaq müsabiqədən kənara çıxışı etdiyinə görə bu oyunun nəticəsi sayılmayacaq. Amma əlbəttə ki, ik oyun martın 24-də Səfərdə Torin şəhərindəki Juventus stadionunda olacaq Portuqaliya milli komandası millimizi orada qəbul edəcək və bu oyun üçün martın 14-də Gianni De Biase heyəti açıqladı. Heyət barda yəqin ki altı məlumatınız var. Təbii ki, burada ilk növbədə Anatoli Nuriyevin milli komandamıza dəvət edilməsi oldu. Bir qədər onunla birlikdə milliləşdirilən Elçin Əməzadənin Əməzadənin Milli komandoya dəvət olunmaması bir qədər qaranlıq qaldı və təbii ki, Ağabalar Ramazanov məhması da davam edir. Bu mövzüyə bir qədər sonra ətraflı toxunacağıq, amma ilk olaraq, həcinc e, debütantlar var millidə, Tural Bayramov var, Evin Cəfərquliyev var Qarabağdan, eləcə də Anatoli Nuriyev. Ümilikdə heyət gözlədiyin heyət oldumu? E, nə gözləməyə olar bu heyətdən və qarşıdakı oyunlar haqqında, bildinin vəziyyəti haqqında sənin fikirlərini bilmək istərdik. Hət, hətta top komandalarda e, heyət açıqlananda belə narazılıqlar olur. 5%, faiz, 10%, hətta 1% olsa, yəni ideal bir e, seleksiya xarakterli çağırış olmayə bilər. Azərbaycan da bu məsələdə kənarda deyil, təbii ki, müəyyən adlar var ki, milliyə çağırılmalı idi deyə fikirlər səsləndirilir. E, Debutantlardan desək, Toral və e, Elvin, təbii ki, Qarağaq'dakı çıxışına görə Toral Hüseyn və e, Qabarov Ölvin Əhmədz Qarabağa gələndən demək olar ki Avro kuboklarda şans qazanmağa başladı. Bir neçə oyunda oynadı və özünü də yaxşı tərəfdən göstərməyi bacardı. Qurban Qurbanov ümumiyyətlə e, yerli futbolçuların daha çox onlara üstünlük verməyi seçilir. Onlardan ən bariz nümunələrdən biri də Mahir Məddatovdur. Hətta o rus çıxış etsə belə Qurban Qurbanov onun deyək ki, dəstəyi olub həmişə ona mənəvi tərəfdən və mahəddə təsadüf deyil ki, son illər bombardirlər siyasətində bayaq bombardirdi. Mənim elə gəlir ki, o sıradan qazanılan adlardan biri də Toral olacaq. Xəzərlənkiran Akademiyasından yetirməsi çox perspektiv vəd edən, yaxşı futbolçudur, yaxşı idmançıdır. Mən hesab edirəm ki, o Qarağaçda parlayacaq və millinin daimiv üzvlərinə birinə çevriləcək, debütant olmasına baxmayaraq. Elvinin Toral nisbətən deyək ki, yaş məsələsi və digər komponentlərdən nəzərə alsaq, Perspektiv tural qədər o qədər işıqlı mənim o subyektiv fikrimdə. E, görünməsə də bu sadəcə protokol qeydi kimi mən bunu qeyd edirəm. Ola bilər ki, Elvin Məlldə çox yaxşı çıxış eləsin və onun çıxış elədiyi mövqe elədir ki, Məlldə həmişə o mövqedə futbolçu, keyfiyyətli futbolçu bizə lazım olur. Bu baxımdan da təbrik edirəm. Qaldı ki, legioner futbolçuya burada bir və yox Hətta o səviyyədə idi ki, artıq Elvin daimi Qarabağın üzündə sevilib, qurban qurban oynadı onu. Əlbəttə bir bir oyunçu Qarabağın daimi üzvü ə, əsas heyətdə daimi oynayırsa və yaxud testis ona etiyaj duyulursa vəziyyətdən daxil olursa oyuna o demək ki yığmaya və artıq layiqliyini sübut etmiş bir oyunçu sayılmalıdır. Qaldı ki legioner oyuncumuza mən burada iki adı gözləyirdim amma biri oldu baxmayaraq ki onların ə, məşqini və oyununu izləmək üçün Dibyazi Türkiyə yollanmışdı şəxsən. Onları müşahidə etmək üçün ə, o yəqin ki o iki addan biri ə, sənəd məsələsi də sırf problem çünki hər hansı amma, ikisini... amma çox maraqlıdır ki Afana mətbuat və ictimaiyyətlə əlaqələr departamentinin rəhbəri Firuz Ab Abdullah belə bir açıqlama verib ki, burada sənəd məsələsi problem deyil. Yəni Affanın rəsmi açıqlaması budur. Yaxınçı Onu... xəbərim var Hı -hı. və e, Debiyaz sadəcə olaraq məsləhət bilməyib. Hələ ki bu müddətə olan e, bu dəyəyə olan xəbər belədir. O, Debiyaz oyunçuları çox yaxından izləyir. E, ümumiyyətlə belə Azərbaycanın da çıxış e, millisində sükançı olmuş məşhlər içində, hətta məşhlər içində demək olar ki, ən çox bizim Ölkə çempionatını Azərbaycanlı futbolçuları izləyən mütəxəssisdir. Yəqin ki, Yaxından izli izl və o idmançıların hazırlıq səviyyəsi son hazırlıq durumundan bizim hamımızdan daha çox tanışdı deyə mən onun qərarına hörmətlə yanaşıram. Ümumiyyətlə o məhcə ilə hörmətlə yanaşıram, onun yanaşmaları və sair. Amma Antaliyə toplanmağa gedəndə o futbolçunun hər kəsini izləmək üçün gedəndə hətta orada 3 ad var idi. Onların haqqında, hamısının haqqında müsbət fikir bildirmişdi. Bu qısa zamanda nə baş verdi ki, onlardan biri lazım oldu, biri yox? Məncə bu ə, sualdır. Hələ də sosial şəbəkə şarkı... tərifləmişdi də bu futbolçu. Bəli, bəli. Ona görə də e, mən hesab eləmirəm. Fiziki hazırlığının xüsusi qeyd etmişdi. Hə. Anton Nuriyevin meydanı yaxşı görmə qabiliyyətini demişdirsə, bu futbolçunun fiziki hazırlığını Hı -hı. qiymətləndirmişdi. Ona görə də bu futbolçunun əgər ö federasiya inçar elirsə, sənət məsələsi problemini onda hazırlığının o vəziyyətdə olmamasına görə milli dəvət olmamasında məntiqli olmur. Çünki Dibyazı yenə yəni də xatırladıram, üstündən bir ay keçməyib ki futbolçuların haqqında çox yüksək fikir e, səsləndirilib. Düz belə bir məsələ var ki, futbolçun haqqında yüksək fikir səsləndirmək o demək deyil ki, o 100% milliya dəvət alacaq. Məsələn, Ağabalı haqqında da həmişə yüksək fikirdə olub. Ağabalı hələ-hələ yığmaya 11-ci mövzuyə qayıdacağı təəssür. E, Gəl bir qədər qabaqlaymayaq və e, Anatol Nüriyev məsələsini qeyd etdin. Hələ ki ola biləsin ehtiyac duymayıb e, bu məsələdə e, və e, 30 nəfərlik bəlkə də siyahıda, ola bəsinki bir qədər elə burada da ələmələr olacaq və ik növbədə ona 30 nəfərlik siyahıdır ki, Qətərlə oyunda demək olar ki, ikinci heyət oynatmağı düşünür və yeniləri çox güman ki, bu oyunda eksperimentə e, çox meylli məşqçidə sınaqdan keçinəcək, amma ən azından elə bu Qətərlə oyun üçün çağırma olardı. İndi bilmirəm, yeni çağırılanlar olacaq, sırf Qətərlə oyuna bu barədə dəqiq məlumatım yoxdur. Və Debiaz ilə Debiaz ilə yığma hal-hazırda əta limaç toplanışındadı e, və e, belə bir xəbərimiz var. Hal-hazırda sizə təqdim edəcək sport infonu xəbərləridir ki, Debiazzi e, yeni qadağalar gətirib. Bu e, əsasən e, koronavirus pandemiyası ilə əlaqədar. Əvvəl onu bildirək ki, Debiazzi millinin ə e, Mərdəkandakı e, təlim məşq bazasında qalmasını istəmirəm çünki burada U21 komandası məşq edir və futbolçuların e, bazada, yəni daha doğrusu oteldə qruplaşmalar halında gəzişməsini, söhbət etməsini, bazadan çıxmamasını qadağa nədən qadağalar var. Ümumiyyətlə e, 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 nə dərəcədə düzgündür bu qadağaları tətbiq etməyi. Mən için? bilmirəm bu informasiya nə dərəcədə rəsmi idi, düzgün informasiyadır. Ona görə mən buna münasibət bildirə bilmərəm. Bilirsiniz, mətbəxdən Verilən informasiyanın haqqında jurnalist kaidalarına görə nəzəriyyədə budur ki, qarşı tərəfin fikri soruşulmalıdır. Qarşı tərəfin fikri olmayan heç bir bu informasiyanı mən heç bir münasibət bildirə bilmərəm. Onda elə çıxır ki, e, gizli kamera quraşdırıblar və oradan da danışdırıq onun xəbəri var. Yo, hər halda e, Azərbaycan mətbuatında onsuz da bu cür xəbərlər e, dünya mətbuatında e, dün, belə xəbərlər bu dən saytlarda var. Yəni tək Yo, e, bu dəstə ola bilməz. Yo, səbət hansısa saytdan gəlmir, sadəcə olaraq Bu xabərə münasibətinizə nə bilmək istərdiniz? Bu xabərə münasibətim ancaq odur ki, millinin ə, düşərgəsində qurup halında gəzməyin qadağan edilməsi bu gülməli məsələdir. Yəni qurup halında gəzməyi idmançıya qadağa eləmək anormaldır. Belə bir şey mümkün deyil. Yəni mən də idmançıyam. Mən bilirəm ki, mənə İSKES qadağa elə bilməz ki, sən qurup halında gəzmə. Yo, aydındır. Bəlkə də çox rəsmi, yəni məhsul oyunlar var, bəlkə də müəyyən dərəcədə qurup halında gəzsələr ə, hər hansı bir virus pandemiyası Problem nə ola bilər? Yana, Düzdür, testdən koronaviruz keçirlər. Koronavirus pandemiyasının qadağasını başməkçi qoya bilmir. Və başqa e, aləmdən təcrid olunması da hər halda normaldır, çünki o artıq çünki başqa komponentdir, tamamilə başqa komponentdir. Bunu, yəni bu qadağanı başməkçi qoymur. Başməkçi futbol yönümlü, idman yönümlü qadağalar qoya bilər. Və belə bir qadağa də əgər qurup halında gəzmək, dolaşmaq qadağası varsa, bu absürtdür, belə şey olmur. Aydındır? Keçək növbəti xəbərimizə. Milli komandamız üçün daha bir rəqib tapıb AFFA və e, söhbət Moldova ilə qarşılaşmadan gedir. Bu barədə AFFA-nın rəsmi saytında məlumat yayıb və e, bildirilir ki, Azərbaycan milli komandası Moldova ilə qarşılaşacaq. Biz bilirik ki, bizim e, Türkiyə komandası ilə Antalyada qarşılaşmamız olmalı idi. Belarus futbolçuları ilə də səfərdə qarşılaşacağıq və Moldova ilə də səfərdə oynamalıyıq. E, mənim marağım aradı ki, niyə bu oyunların üçü də səfərə salınıb? Yəni sənin bu barədə fikrin necədir? Yəni çox maraqlıdır ki, e, Azərbaycanda bizim milli komanda yoldaşlıq görüşlərindən heç birini oynamır. Əslində Avropa çempionatı oyunlarının Bakıda keçilməyini nəzərə alsaydık, Azərbaycanda keçilməsi daha yaxşı olardı ki, göstərək ki, biz e, artıq xeyli qısa müddət qalsa da bu yarışa, böyük yarışa Azərbaycan hazırdır. E, komandaları qəbul edəmirəm. Amma məni də maraqlandı ki, niyə görə biz bu oyunları xaricdə keçiririk? Yəni belə bir məsələ, nə federasiyadan, nə hər hansı bir açıqlama var, nə də bu vaxta informasiya. Əslində ə, adətən milli komandalarla bağlı danışıqlar aparılanda qarşı tərəfin də rəyi nəzərə alınır. Yəni bu ola bilsin ki, ə, yəni belə Hı. bir dövr, pandemiyə dövründə aydın məsələdir ki, rəqib tapmaq da bir qədər çətindi və ola bilsin ki, rəqiblə danışıq aparırsansansa, yəni gəl nəzərə alın Allah ki, bu rəqiblər isə pis rəqiblər deyil. Yəni Belarus yığması, Moldova komandası, yəni o qarşı tərəfin rəyi di nəzər aldı. Bir qədər Azərbaycan tərəfi çalışır ki, gücləşdirsin. Bildim nəyə nəzər tutursunuz, haqlısınız bu məsələdə. Ə, Azərbaycan o futbol ölkələrindəndir ki, milli komandanın nəticələrinə görə deyirəm. Ə, hər ölkənin komandası rahat olmaz bizə oynamağa, təəssüf ki. Yəni bu reallıqdır. Burada bir qeyrədi bir şey də axtarmağa dəyməz. Ona görə də hansı bir komanda ilə biz ə, yoldaşlıq oyunu barədə danışığa aparanda, ola bilər ki, qarşı tərəfin şərtləri bizə nisbətən faiz etibarən daha yüksək olsun, yuxarı olsun. Bu da hardasa Düz anlaşılmaz qəbul etməliyik bunu, amma məcburuqdur. <laughs> Niyə? Rəqib olmalıyıq, oynamalıyıq. Amma Moldovanın bu məsələdə diktə eləyəcəyinə inanmıram, çünki Moldovan özü belə hələ-hələ rəqib tapmaqda bizim kimi çətinlik çəkir. Bəlkə ola bilər ki, maliyyə məsələləri burada rolunu oynayır. Yəni təbii məsələdir ki, AFA-nın maddi imkanları Moldova Federasiyasına nisbətən daha yaxşıdır. Türkiyədəki səfərimiz biz həm də Orda, Alaniya da mən səfərlənməsə oyun olacaq. Bu həndə aşağı-yuxarı yenə də seleksi xarakterli yoxlama oyunu olacaq. Orda yığmanın məyənə ola bilər ki, eksperimental heyət oynasın və yeni ə, çağırışlar olsun ki, biz Dibyaz bura gələndən xeyli eksperiment aparıb. Bunu başa düşmək olar. Həm də qardaş ölkəyə səfər edirik. Bu biraz da əhval-ruhiyyə oyunu saymaq olar bunu. Digər oyunlarda Belarusiyanda aşağı-yuxarı bizdən milli komanda baxımından FIFA reytinqinə nəzər alsaq, ölkə çempionatının nüfuzuna nəzər alsaq, ə, səfərə salınmasını məntiqli saymalıyıq. Və e, növbədə məhz Ağabalar Ramazanovla bağlı məsələdir. Çünki bu həftə yenə e, əslində ilk olaraq Ağbala Ramazanovun milli komandaya çağırılmaması bir qədər yenə maraqlandı, təəccüblü göründü və e, bəlkə də çoxları gözləyirdi ki, bu dəfə artıq Ağbala Ramazanov milli komandaya dəvət alacaq. E, niyə bu mövzu bu qədər çox qabardılır? Məsələ burasındadır ki, yenə e, Ağbala Ramazanovun milliə dəvət almamasından sonra ə onun qardaşı meneceri vaxtilə futbolçu olmuş, özü də milli komandada oynamış. Zaur Ramazanov yenə yəni, maraqlı Qalmaqallı açıqlamalar verdi və orada da bildirdi ki, qardaşımı prinsipsə milli komandaya çağırmırlar, amma başlıq hətta çox maraqlı açıqlamalar verib. Milli komandada hətta baş məşçi yoxdur, hətta kim formalaşdırır? Bax belə çox maraqlı hətta ittiham xarakterli açıqlamalar var. Ağabala məsələsinə gəldikdə isə o bildirib ki, prinsipçi çağırmırlar, çünki mən AFFA rəhbərliyini tənqid etmişəm. Ə, əslində Ağabala kimi bir futbolçunun mən aydın məsələdir ki, Zaha Ramazanın bir qədər ə, emosionaldır ə, və çox vaxt emosional, bir qədər hissli olub emosional ə, fikirlər səsləndirir və bu dəfə də AFFA rəhbərliyini ə e, affa tərəfini e, tənqid edib e, qardaşının milliya çağırılmamasına görə hətta milli komanda məşqçilər korpusunu da ə e, amma Ağabalanın milli komandaya çağırılmaması özü belə şübhələr yaratdı belə Hı -hı. fikirlərin formalaşmasına nəyə görə? Yəni Ağabala Ra Ramazanov bu qədər mi formada olmadı? Bu qədər mi? Yəni e, belə e, ölmətdən şu futbolçudurmu? Sərf oyununa görə Hı -hı. ki, ora çağırılan 30 nəfər arasında ona yer tapılmadı. Bu məsələyə biraz istərdim Gəniş istiqamətlərdən yanaşaq. Buyur. Əvvəlcə başlaq Zahir Ramazanov müsahibəsindən. Zahir Ramazanov qeyd etdiyiniz kimi, qardaşı Ağabala Ramazanov meneceridir. Həm qardaşıdır, həm də onun menecerlik səlahiyyətini o icra edir. Əgər bir futbolçunun meneceri mətbuatda bu cür açıqlamalar verirsə, onu nəzərə almalıdır ki, bu menecment baxımından uğursuz addımdır. Mən bunu səmiyyətimlə deyirəm. Yəni biraz bu federasiya gönüllü açıqlama kimi çıxıram, amma mən tam məsələnin peşəkar yönünü nəzərə tutub deyirəm. Gələcəkdə nəzərə alsın, əgər Ə, çünki mən müsabiqəni diqqətlə oxumuşam, sizin də xatirinizdədirsə, orada bildirir ki, ə, Ağabalanın belə də ki, vətənə deyil, milliyə çağırılmaması bu politik cəhtdən çox qüsurlu açılmadır. Bəli, düzgün açıqlama deyil. Əsindir. Yəni Ağabalanı çox çətin vəziyyətdə salırsan bununla. Necə, yəni mən çağırılmıram, sonra da mənim vətənmə deyil, milliyə çağırılmamaz. Çünki milli ə, hər bir idmançı üçün bir məbəddir də, o obrazı desək. Bu, bu hətta hansısa bir insanın vətənpərvərliyinə xərər gətirməkdir. Bəli, komanda ümumi ölkə üçün oynanır. Bəli. Bu və digər baxımdan istəmirəm atdıqla bırdallıqlara gedir, vaxt uzun çəkər. Zaha Ramazanovun müsahibəsində çoxlu qüsurlar var idi. Amma təbrik edirəm ki, belə açıq danışanlar az da olsa var Azərbaycan futbolunda. Hə, düzdür, səhvdir, o ayrı məsələdir. Onu müəyyən qədər polemikanı apardıq burda, amma açıq danışmaq çox vacib bir şeydir ki, bu inkişafa təsir edən məsələdir. Qaldı ki, Ağabalanın özünə bu futbolçu milliyə layiqdir yoxsa yox? Mənim şəxsi bir azərkeş kimi müşahidəm, bir jurnalist kimi müşahidəm odur ki, Ağabala yüksəlişdədir. Zirədə daimi oynayır və çox uğurlu da oyunlar keçirir. Onu milliya çağırmaq olardı. Ən azı Bətərla eksperimental oyunda onu oynatmaq, yoxlamaq ki, mən çox çox həssas bir məsələni qabartmaq istəyirəm. Baş məhcici mənə görə Ağabalanın hər an bir təhlükə yarada biləcəyindən qorxaraq bəlkə onu dəvət eləmir. Mən nəyi nəzərdə tuturam? Ağabala çılğın futbolçudur. O Səbayöldəki Avro-Avroliqa oyununda da problem yaratmışdı, ölkə çempionatının bir neçə oyununda da problem yaradı. Mən söhbət nizamlı söhbətdən deyil. Bəli, bəli. Anidən qırmızı vərəqə, sarı vərəqə ala bilər və nəzərə alsaq ki, Portuqaliya ilə oyunu bizim üçün psixoloji cəhtdən çox çətin bir oyun olacaq. Həmin oyunda Ağabalanı buraxırsan və Ağabala bir fint ona qarşı tətbiq olunarsa, bir fint Ola bilər ki, sarı vərəqə, qırmızı vərəqə qalsın. Amma sırf bu peşəkar, mən... sırf peşəkar yanaşma deyil axı. Yox. Sənin özün də dedin ki, məhz o qətər ilə oyuna çağırmay. Peşəkar yanaşma deyil, futbolsun özünün peşəkar yanaşması deyil, məşqin özünün peşəkar yanaşması. Onda ya gəl belə, gəl belə bir şey bu, desəm. Bunu izahı verim də. Buyur. Yə, baş məhcə, əgər bunu nəzərdə tutursa ki, bəlkə 1/1 ehtimal var. Mən bunu lap xırdalıqlara gedərək bu cür demək istəyirəm, çünki başqa günah tapa bilmirəm. Yəni bu səbəbidirsə, başqa heç bir səbəb yoxdur bu futbolcunu milliya çağırmamamağa. Və bir neçə hörmət elədiyim, yəni Felix ağabeylətinə hörmət elədim, məcənin fikrini soruşmuşam. Bu məsələdə hamsı birmənalı olaraq deyiblər ki, mən məcə olsaydım Ağa Balanı çağırmalı idim. Yəni bu artıq vacibiyyət alanındaydı. Ona görə də mən hesab edirəm ki, Dibyazinə mənim böyük hörmətim var. O Azərbaycan futbolçusu, məsələn, elə komanda var ki, deyir, bəzən ay ərzində bizim 7 məşqimizi izləyib Dibyazi. Əgər belə bir vəziyyət varsa, onda Dibyazi hər hansı bir futbolçulara qadağa qoymasın, çünki şübhələr yan ananda səbə azərkeşdən qarşısında qalmaq, dayanmaq, duruş gətirmək çətin olacaq. Təbii. Onda bax belə məsələyə də şübhə yaranır ki, elə e, Zaurun dediyi açıqlama kimi ki, prinsipçi mənim qardaşımı çağırmırlar, çünki mən AFA rəhbərliyini tənqid edirəm. Sən özün bu fikrə inanırsanmı ki, məs AFA rəhbərliyini tənqid etdiyinə görə tapşırıq verilib ki, Ağbala Ramazanov çağırılmasın deyəyə. Bu çox çətin məsələdir. Əgər Zaur Ramazanov e, bir müddət əvvəl bilmirəm neçə ay, bu dəqiq, dəqiq deməyəcəm amma aylar söhbətidir. Bir dəfə də, də onu da belə müsahibə vermişdi və həqiqətən də həmin vaxt onun qardaşı çağırılmamışdı. İndi də çıxıb çox sərt açıqlamalar verib, yenə də onun qardaşı çağırılmayıb deyə belə açıqlama verib. Əgər bu aralıqda, yəni bu iki hadisənin aralığında və ya kənarında Zahar Ramazanov müntəzəm sərt tənqidi çıxışlar, müəyyən radikal təkliflər vəsar eləsəydi, yəni çox çevik olsaydı bu fikir məsələsində, deyərdim ki, budur səbəbi. Amma Zahar Ramazanov qardaşı milliyə çağırılandan çağırılmayandan, çağırılmayana danışır budu məndə şübhə yaradır ki, həqiqətən mə budur səbəb yoxsa digər səbəblər var. Amma ağabalaq bundan qabaq da milliya çağırıldığı olub, prinsip saxlanılsa, məsəl üçün qəribəliklər çoxdir. Araz Abdullayev oynamayan da komandada milliya çağırılmışdı, amma indi oynayır Türkiyədə, hətta qolluq pas verir, assist edir, çağırılmır. Onda yaxşı, Arazı kimin açıqlamalarına görə çağırmırlar. Ona görə də bəzi məsələlər var ki, burada konkret fikir bildirmək çox çətindir. Amma istənən Aldazar Ramazanov emosionallıq, emosionallıq və belə mən onu tanıyamam bəlimizdə tanıyırıq ki, o yemə sanal idmançıdır. Bəzən ola bilər ki, indi ona mikrofon uzatsaq deyəcək ki, mən o fikirlərimə görə məhəbbət üzr istəyirəm, amma qardaşının ə, yenə də bunu vurğulayın. İnkişafı və karyerasının naminə bir qədər ə, çək, belə açıqlamalar. Qətiyan bildirmir, demokratik fikirlərini saxlasın. Yox, Təbii. bildirsin, amma menecment estetikasına ala-ala açıqlamalar versin. Ə, və növbəti xəbərimizə keçəcəyik hörmətli tamaşaçılar və milli komanda üçün Selekse seçləri davam ettirilir. AFFA tərəfindən skaut İlqar Qurbanov, beləcə də AFFA rəsmisi Cəngil Həsənzadə bütün bu işlərlə məşğul olurlar və daha bir futbolçu DBYZ-nin diqqətini cəlb edir. Bu Rusiyanın 2-ci liqasında çıxış edən Velesya klubunun oyunçusu Ruslan Fishyenkadır. 20 yaşlı futbolçunun konkret nə vaxt milləşdiriləcəyi açıqlanmır, amma e, e, ola bilsin ki, e, E bu bu, bu fikirlə qısaca istərdim. Qısaca maçtabı. yalnız ona deyə bilərəm ki, belə futbolçular heç kəsə tanış olma olmadığına görə fikir bildirmək çətin olur. Həm biz mütəxəssislər arasında hətta soyaqda rusdu. Yəni bu Azərbaycanla bağlı olan o, o hələ ayrı məsələdir bu. O hələ ayrı məsələ. Bu məsələnin komponentlərindən biri olsa da o tamamilə ayrı. Azərkeş bilmək istirir ki, hansı futbolçu bəyənilib. Heçməsə görüntü olsun ortaxta. Yəni görüntü Azersport.com şey. saytı yayır bu xəbəri e, və ümumiyyətlə çox yaxşı olardı ki, federasiya bu məsələlərdə biraz sürəti azaltsın. Yəni həddən artıq çox oldu da legioner gətirmək. Ki, Başa düşürəm yerli klubların burada günahı var. Hələ ki 2 nəfərimiz var konkret. Yəni Anatoli Nuriyev düzdür, digər elçilə. Bu ikisində mən razı istəyərəm onlar gəlsin çünki Azərbaycanla bağlılıqları da var və Hı. bu proses bütün dünyada gedir. Yəni Almaniya kimi top komanda yığmanın belə əcnəbi, ə, yəni alman, Almanlara bağlı olmayan adlar belə millidə oynayır. Bu qüsur deyil, amma bunun ənənəyə çevrilməsi biraz arzulananmazdır. Yəni bunu məndə federasiya da fərqindədir. Həftənənin əsas hadisəsi hürmət tut tamaşaçılar, Azərbaycan futbolunda Neftçi dünya şöhretli futbolçu Yaponiyalı Keisuke Honda ilə müqavilə imzaladı. Bu barədə təbii ki, videoroliklər getdi, klubun rəsmi saytı vasitəsilə informasiyalar yayıldı və maraqlıdır ki, bəlkə də dünya futbolunda təkdik baş verən hadisədəndir ki, Neftçi Keisuki Honda ilə cəmi 2 aylıq müqavilə imzalayıb. Hətta bu müqaviləyə görə Keisuki Honda-ya kifayət qədər böyük məbləğlərin verilməsi ilə də bağlı hazırda müxtəlif söz-söhbətlər gəzir, kimsə onun hətta bir oyuna görə 100.000 avro, hətta hər vurduğu gola görə 9.000 avro alacağını yazır. Təbii ki, bütün bunlar gəzən xəbərlərdir, rəsmi heç bir açıqlama yoxdur. Onsuz da bizim klublar heç vaxt hansısa bir futbolçu ilə müqavilə imzalayanda onun maliyyə tərəfinə açıqlamırlar. Amma hər halda bu xəbərlər bir qədər inandırıcı olmasa da Kesuki Kondaya, yəni 5-10.000 də vermərlər. Yəni bu da həqiqətdir. Ən azından 100.000, 200.000 avro yəqin ki, ödəniləcək bu futbolçuya. Mən Bundan əvvəlki verilişlərimizdə də bu barədə öz fikrimi bildirmişdim. Yenə də öz fikrimdə qalıram ki, Neftçiyə hazırki vaxtda Qarabağla çempionluq mübarizəsində belə transferlər yox, yəni publika istəyəcək transferlər yox. Ən azı 2 normal forvard lazım idi. Bu publiyikə işlənmiş bir transferdir və kiysə ki, Yosik Kondanın çempionluq yarışında Neftçiylərə güclü şeyə verəcəyini düşünmürəm. İndi sənin fikrin mənim üçün maraqlıdır. Buyur. İndi mən desəm ki, təminə sənin fikirlərinə razıyam, onda görə heç nə deməyim, amma mənim fikirlərim də var. Buyur. Neftçi'nin e, mövsümün əvvəlindən deyilirdi ki, hücumçu problemi çox e, ciddidir. Yəni bu komanda hücumçusuz Qarabağla mübarizədə e, çox çətinliyi yaşayacaq. Bu problemlər Qabardla Qabardla Axmed Axmedov gətirildi Balqarsan liqasından. Axmedov da gəldi, zədə aldı. İndi e, yenə də hücumçu problemi var və bu hücumçu problemi də qalır əvəzində siz qeyd etdiyiniz kimi çox doğru qeyd edirsiniz. Nöqtə qeyd idi ki, publikeyə işləyən marketinq xatirinə men menecment xarakterli bəli, bir addım yox, ə, tam tam ma yəni material materialist yanaşma lazımdı bu məsələdə. Yəqin ki, bunun fərqindədir klub və bilir ki, sabah, bax çempion ola bilməsə, xatırladım ki, son 6-7 ildə ilk dəfədir ki, Neftçi qış fasiləsindən sonra Qarağaqla çempionluq yolunu bu qədər ə, sürdürə bilər. Yəni Qarağaqı bu qədər çətin ni yarada bilər. Bu baxımdan bu fürsəti əldəmək. Amma mən hesab edirəm ki, çempionluq şansları hazırda çox yaxşıdır üçün. Bəli, nefçinin. əgər bu şans bu dəfə də əldən çıxsa, bu artıq Neftçinin bu məsələlərdəki yanaşmasının, yanaşmalarında qüsurundan qaynaqlanmış olacaq. Bunu indidən fərqinə varsınlar. Qaldı ki, Hondanın transferinin ə, bu mövzu ətrafında düşüncələrə ə, Bəli, yəni bax bu masanın üzərində olan qəzetlər var dünya mediasından, bunların çoxu da türk mediasındandır. Türk mediyası belə yanaşır məsələlərə ki, ulduz futbolçu gələndə ətrafında istənilən bir dezinformasiya böyük tiraj gətirir, reklamlar gətirir. Azərbaycanında təəssüf ki, o bazar hələ o qədər sözün yaxşı mənasında işləmədiyi nə görə e, istənilən halda belə bir meyl var. Mətbuatda da mən özüm də götürüb bir jurnalist olaraq bilirəm ki, hondo gəlirsən, onun da haqqında məlumat mütləq oxunacaq. O ətrafda belə acət təcili informasiyalar yaza bilərəm. 90 min, 100 minin hər hansı bir rəqəmlərdirsə, onlar qəsdən atılmış və oxucu toplamağa hesablanmış uğursuz cəhətlərdir. Yəni mən bunu səmimiyyətlə də uğursuz deyə bilərəm. Çünki artıq bu üslublar e, bu belə, bulvar qəzeti dövründə itdi də, yəni getdi bu dövr. Onda artıq metodik baş, başqa metodikalar var. Ona görə də Neftçinin bu məsələdə qüsuru odur ki, bu məsələdə tam səmimi açıqlama verməlidir. Düzdür, 3 gün bundan qabaq futbolpress az saytına, yəni bizim saytımıza açıqlaması da bildirmişdi ki, bu futbolçunun məvaciblərini, yəni konkret bir transfer məbləği olur və aylıq ödəniş olur. Bunları Neftçi klub olaraq ödəmir və bu hara ödəyir o açıqlama yoxdur. Təbii ki, belə məsələdə klubun Bəs, əsas himayəçisi ödəyirmi yoxsa e, məsələsində sponsor məsələsində araşdırdıq, öd ödüyür? o da yoxdur. O da deyil. Çünki Elxan Məmmədovun Honda ilə görüşməsi bir qədər mətbuatda da, hə, yəni sosial şəbəkələrdə yaxşı danışdı. Belə belə şübhələr yaratdı və biz bu məsələni də araşdırdıq. Bu da doğru deyil. Ən çox versiya qalır ki, bu məsələdə dövlət nə şirkəti, yəni klubun əsas sponsoru, himayətçisi mi bu məsələdə kömək edib. Hələ ki bu versiyanın üzərində dayanılır. İndi ümumiyyətlə biz bilirik ki, Sokar dünya futbolunda marketing yönümlü yanaşmalar çox güclü və müqabilə var, vasail və illə xır. Mən bilən hətta SN məsələsində belə müəyyən qədər Sokarın burada dəstəyi olmuşdu ki, o idmançının bura gəlməyi Avropa çempionatı öncəsi Azərbaycan diqqətə çəkirdi. Mən müəyyən qədər də oldu. Ən azı Qaraqabax savaşlarında SN-in bir açıqlaması belə bütün dünyada partlayışdı və Honda-nın bura gəlməsi Rusiya, Türkiyə, Fransa, Almaniya Yəni əgər marka belə Azərbaycandan yazırsa, deməli ki bu menecment baxımından uğurla addımdır. Amma komanda baxımından, futbol baxımından yoxu qeyd etdikdə, yəni burada sabah birdən de... Qarabağ udusalar çempiondur. Bilsin nə? Hətta bu... tam ona tamamiləm ki, Samir Abbasov birbaşa tam təmir edən transfer deyil, çünki o yenicə bir komanda formalaşdırman başlamışdı. İndi təzərlə ki, marketing menecment marketing bir transferdir də. Deyəcəklər ki, hamılı salışım xondaya oynayın. Hı -hı. Yəni ə, mütləq, marketing mütləq. də özünü doğru malda çalışın, Honda-ya ötürmə verin, çalışın, Honda qol vursun və belə də də Samir Abbasov bütün planları bir taktiki baxımdan pozula bilər. Ə, bir də mən ə, bir şeyə çox arxaayam ki, Yapon futbolçu burada Braziliyalı olsaydı, hər hansı Avropa, Cənubi Amerika idmançısı olsaydı, bir az o qədər əmin danışmazdım. Yaponiyan cəmiyyətinin, Yaponiyan mədəniyyətinin Ə, yəni məndə yarattığı təsirat budur ki, bu futbolçu ümumiyyətlə şəxsiyyət olaraq idmançı olaraq çox ciddidir. Baxmayaraq ki 35 yaşı var, tibbi müayinədən keçəndə məlum oldu ki, fiziki hazırlığı ideal səviyyədədir, amma məsələ burada iqlim məsələsi var. Bir orqanizm iqlimi dəyişəndə ona öyrəşməsi var. O, o öyrəşmə baxımından o fonda Bu futbolçunun zədələnmə ehtimalı çoxdur. Yaşına nəzər alsaq və iqliminə də nəzər alsaq, mən ən çox arzulamadığım məsələ budur ki, honda ə, bir dəhə zədələnəsin də, yəni çox qısa müddətdə heç honda olmazsa meydanda görək. Kariyerasının böyük hissəsini Avropada oynayııb. Rusiya kimi əyalət e, ölkədə oynayıbsa, biz də yəqin ki, problem yaradacağıq. Yəni yaxın, bizə yaxın bir iqlimdə oynayııb, amma zədəyə meylli idmançıdır deyilir, buna nəzər alaq. Arzu edək ki, uğurlu olsun Neftçi üçün e, və e, elə Hondanın gəlişi ilə ə e, Neftçidən Səman Nərimancahanın gedişi sanki e, bir ana təsadüf etdi. İranlı futbolçu onsuz da e, Bakı klubuna gedəcəyi gözlənilirdi və e, belə də bu da baş verdi. Hal-hazırda e, redaktorumuzdan xahiş edirəm bu xəbəri də bizə təqdim etsin. Neftçinin rəsmi saytı vasitəsilə biz e, bildirildi bu xəbər Səman Nərimancahan e, Neftçidən ayrıldı. Və, və hətta onun yeni klubu da məlumdur. Bu futbolçu e, İranın Traktorsa Təbrizin Traktor Sazi hə? klubu ilə müqabilə bağlayıb. Ə, Səmanın ardınca peymanın da Azərbaycanla getməyi haqqında xəbərlər də dolaştı və biraz mənə qərbə gəldi. İranlı futbolçunun elə bir Azərbaycanla vətəni axını baş verdi. Bilmədim, bu hələ ki araşdırılır, bunun nə məsələdir. Ə, amma Səmanın ə, Honda'nın gəlişindən sonra Neftçi ilə ayrılacağı yox. Əsas heyətdən kənar qalacağı böyük ehtimal idi. Ə, çünki o eyni mövqədə oynayırlar. Düzdür, Honda ə, vinger də deməyim, yəni biraz cinahameyilli hücum hücum meyilli və cinahda oynama e, yəni, Milan'da ən azı elə oynayıb. Görmüşəm performansında elə bir e, format olub. Amma daha çox hücumun arxasından hücumameyilli yarımüdafiəçi kimi oynadığını görmüşəm və bu funksiyanı yerinə yetirən kifayət qədər futbolçu var. Yəni Neftçinin canı ümumiyyətlə əsas oyunçulara o mövqeydə oynayanlar Honda'nın gəlişindən sonra e, mən ehtimal etdim ki, Emindən isə e, və yaxud Buqrindən isə ola bilər ki, saman düşsün e, əvəzedici heyətdə artıq e, aktuallığını itirsində əsas heyətdən. Ona görə də bəlkə də futbolçu özü də bunu düşünərək qarşılığu razlaşma əsasında yollarını ayırıb aktiv oynaya biləcəyi bir komandaya gedib. Təbii ki, Neftçi-Nəftçi-Traktrara gedişdə o futbolçunun öz adına götürsək, yəni e, geri addım deyil, məncə daha, hətta daha yuxarı e, irəli addımdır. Və ümumiyyətlə bir məsələni Rəşad indi yadıma düşdü icazənə mən qeyd edeyim. Zaha Ramazanov məsələsini biz qeyd edəndə bu əslində Azərbaycan futbolu üçün, bizim cəmiyyətimiz üçün, elə bizim özümüzün olduğu media cəmiyyəti üçün, cəmiyyət üçün də çox həssas bir məsələdir. Ə, izasan qeyd edeyim ki, bu məsələlər ki var, məsələn, müsahibədə Zaha Ramazanov bir də qeyd eləmişdi ki, bu problemlərlə, buna oxşar problemlərlə bağlı biz bir neçə ağsaqqal futbolçu, idmançı, veteran futbolçu mətbuat konfransını keçirəcək, yəni ümumiyyətlə bir görüşmüşdür. Yaxşı oldu, demişdi. Mən nəyi demək istəyirəm? bizim də bir neçə yaxın idma mediasından, yaxın cəmiyyətdən özünü doğrultmuş, bu sahədə böyük təcrübəsi olan həmkarlarla birlikdə bu məsələyə aid bir təşkilat yaratmaq istəyirik. İnşallah elə ilk açıqlamada sizin verilişinizə nə oldu? Bu təşkilat bu cür məsələlərdə idmançılara, məşhlərə, ümumiyyətlə yəni idman cəmiyyətində hər kəsə mətbuat nümayəndələrinə hüquqi və peşə baxımından dəstək vermək üçün nəzərdə tutulmuş bir təşkilatdır və artıq biz hiss edirik ki, nə də təşəbbüslər yaransa yaran yaran da bu məsələdə o qədər uğurlu olmayıblar. Məncə bu addım bir dəfə olaraq öz uğurunu sən getməyəcək. Bəli, e, umsuz da media e, çalışmalıdır futbol klubları ilə, idman cəmiyyəti ilə bu cəhətdən e, maraqlı bir təklifdir, fikirdir. Biz də davam edirik, hörmətli tamaşaçılar e, və adətən elə futbolçu transferləri ilə bağlı e, xəbərlərimiz daha çox olur. Elə onlardan növbətcə halhazırda ekranlarınızdadır. Yenə neftçi ilə bağlıdır. Və e, Krivatsyuk Neftçidən gedə bilər. Samir Abbasovun Neftçidə görmək istəmir belə başlıqlı xəbər bu həftə rekord az saytında e, yayımlandı. Sayt iddia edir ki, Samir Abbasov Krivatsyukun oyunundan razı deyil, amma eyni zamanda xəbərdə bildirilir ki, sırf milli komandanın oyunçusu olduğu üçün bu futbolçunu birdən belə əsas heyət oyunçusu olduğu üçün Neftçidən göndərmək də asan məsələ deyil və təbii ki, bu rəhbərliyin fikri əhəmilidir. Bax belə bir xəbər əslində çox məəmmalıdır, çünki mən inanmıram ki, Krivatsyuk kimi bir futbolçunu Neft nefçidən yaldandan buraxa. Yəni ıı, bu xəbəri yazandan sonra neftçinin mətbax qiymətinə zəng edib vasitə soruşmaq çox asan bir məsələdir. Yəni Azərbaycanda bəlkə də ən açıq. Amma bir məsələ də var ki, hər transfer xəbərinə görə də mətbuat xidmətinə açıqlama almağa qalsaq, görə indi onda həftə ərzində bir 10, 20, 30 dəfə mətbuat xidmətinə müraciət. Onsuz da mətbuat xidməti belə xəbərlərin heç birinə münasibət bildirmir. Yəni bu cəhətdə mən anlıyıram əncarlarımızın. Amma bir şey var. Ardıcıl təqzip edəndə və təqzip elədi səhər reallaşanda, hədəfə gedirəm mətbuat xidməti rəhbəri və başına çoxunun belə başına iş gəlib onu görəsən indi çəkini illər qeyri-səmmə açıqlama verməyə. Çox asan bir şeydir. Yəni Krivatsyukun Neftsinin gedişinin məntiqini anlamıram. Cınaq müdafiəsi tapmaq ə, və eyni zamanda mərkəzdə stoper kimi oynamaq bacara bilər. Yox, cınaqdır oynadırlardı. Amma Neftsi də cınaqda oynamır sırf. Elə onu, mərkəz... onun dediyim imkan versən deyəcəkdi ki, onun Azərbaycanla Ukraynaya gəlişində Mirbağır İsayev gətirmişdi ə 17 yaşlılara. O qəna müdafiəçisi kimi gəlmişdi. Sonra klublarda da qəna müdafiəçisi kimi oynadı. Sonra millidə də oynayıb. Millidə bəsindir. rotasiya olundu. Stopper kimi uğurlu olduğu üçün klub təzə onun stopper kimi oynatdı. Ona görə də belə bir hər iki funksionallığı yerinə yetirə bilən yerə gəlmişkən Samir Abbasov onu daha çox qənada oynadır və qənada oynayanda da məsəl üçün Qəbələdə 2 gol vurdu. Düz qeyri-adi bir söhbətdir bu. Amma yəni gol vurdu və belə bir idmançıdan əl çəkmək, onu göndərmək yerinə kimi tapacaqsan ki, yəni həm yaş limiti yox, yaş limiti deymir, həm gəncdir, həm milli oyunçu. Əslində donlu. xəbərdə o qeyd olunub əslində. Qeyd olunub ki, bu futbolçu Samir Abbasov e, narazı qala bilər, amma onu komandadan göndərmək e, Əgər bu vəzifədə bu... futbolçunu göndərəcəklərsə, mən o klubu başa düşməkdə çətinlik çəkəcəm. Aydındır. Növbəti xəbərimiz hal-hazırda e, ekranlara gətirəcək rejissorumuz yenə e, klublarımızla bağlı transfer xəbərlərindən biridir. E, bəli. Qarabağ liqenr atasporda Ataysporda təklif olundu. Söhbət Maticdən gedir. Ulaşı Matic Qarabağa böyük ümidlərlə transfer olunan bir futbolçudur və adətən Azərbaycanda oynayan tək Matic yox, bir çox liqenərlə bağlı belə xəbərlər çıxır Elçin. E, yəni ansızsa e, kluba keçməklə bağlı. Mən, mən bilmirəm bu Atayspordan nə tapıblar. Bizim artıq bəlkə 10-cu futbolcumuzu duruna görəsə paralel. Mən e, qeyd eləyəcəyəm ki, Atasporu bəlkə də onların birdən birə Qurban Qurbanova maraq göstərməsindən sonra ya bu klubun Azərbaycanla çox böyük marağı var, mən ya da ki Mən deyə nədir məsələ? Ola bilər ki, Azərbaycanda hansısa menecer ora ilə əlaqə qurub və bu cür xəbərlərlə o 10 xəbərdən biri doğru çıxsa müəyyən qədər qazanacaq da. Yəni mən bilmirəm. Yəni, ataspor Azərbaycan üçün. Yəni inanmırsan ki, Uroş Matiç. Yəni Uroş Matiç elə yəni, bu xəbər yəni Türkiyə liqasında Ataspor məsələsini qoya qırağa. Uroş Matiç üçün ümumiyyətlə Qarabağdakı perspektiv TV və klubdan getmə ehtimalı var da nə deyə bilərsən? Çox çətin sualdır. Çünki Uroš Matić çünki bildiriləcək son vaxtlar əsas heyətə də bir qədər düşə bilmir. Bir qədər çətindir. Amma Qurbanov belə bir məşhlərdəndir ki, əsas heyətə düşməyən futbolçunu mütləq göndərəcəm deyə bir o cür yanaşması olmayan məşhlərdəndir və Uroš Matić üçün özünə qalsa, yəni fərdi seçiminə qalsa, mən düşünürəm ki, bu futbolçunun alanı düşüncəsi var da Qaraqabağa, Hatayspor-a baxmır arki Superliqa klubudur. Amma Qaraqabaq ardıcıl Avropa liqasına oynayır. Avropanın çox tanınmış klublarından biridir. Baxmır Azərbaycan futbolu ilə danışırıq. Qaraqabaq kifayət qədər ciddi bir hətta Avropada. Avropa Qaraqabaqdan Hatayspor-a getməyə o futbolçu üçün geri addımdır. Mən elə gəlir ki, belə ehtimallar əsasında xəbər yazmaq ki, bu futbolçu əsas həyatda oynamır və burada mütləq gedəcək inandırıcı deyil. Ehtimal kimi təbrik edirəm. Gözəl ehtimala gəliblər. Hə. Ə, ardıcıl oynamırsa, əvəzetmələrdən daxil olursa, mümkündür ki, bu futbolçu getsin, amma nəzərə alsaq ki, milliyə dəvət olunmuş Toral belə əsas heyətdə daimi oynamır. Əvəzetmədən daxil olur və kifayət qədər də faydalıdır. Yəni belə bir anlaş yoxdur futbolda ki, əsas heyətdə oynamırsa bu daimi və mütləq burdan gedəcək. Öz də yenə də deyirəm, qəribədir ki, gedəcək adlar mütləq xarısı Ataspora gedir. Hataysporun <laughs> nə məxtə nə məxtəsporu oldu ki, bu <laughs> Ə Qarabağla bağlı daha bir xəbərimiz var. Söhbət vaxtilə Qarabağda çıxış etmiş və olduqca da uğurlu olmuş Leroy George-dan gedir. Hollandiyalı futbolçu Azersport.com saytı xəbər verir ki, Leroy George yenidən Azərbaycana qayıda bilər və onun Azərbaycanın bir klubundan təklif aldığı bildirilir. Düz-dəmini klubun adı çəkilmir. Çox vaxt belə olur. Adı təbii ki, xəbərlər klubun adı çəkilmir nədənsə. Ə, amma Lero George'un növbəti mövsümdən Azərbaycana qayıtma ehtimalının ə, olduğunu ə, qətiyyətlə qeyd edir Azersport.com saytı. Və nə demək olar? Əslında Lero George-un bir futbolçunun Qaraqay olmasa belə Azərbaycana qayıtması düzdür. 33 yaşı var, amma bu yaşda belə məndə heç də pis olmur. Yəni Azərbaycanlı futbolçularla müqayisədə 33 yaş belə problemli deyil. Avropada daha peşəkar yanaşma var futbolsanız performansa. Leroy Qaraqabğda yaxşı oynuyurdu. Biraz elə bil lazımından tez göndərildi. Bilmirəm razı yəməsə. Maddi cəhtdən razılıq əldə olunmadı. Yəni nə məsələ idisə, daha çox burada oynamağa layiq idi. Çox yaxşı olardı ki, klubun adı qeyd olunardı. Biz daha geniş şərh verə bilərdik. Yəni Krivatskiy göndərib Leroy gətirəcəklər, amma heç format uyğun gəlmir də. Biri hücumamelli yarım müdafiəçidir, biri müdafiə müdafiəçidir. Yəni Neftçi ilə bağlı olmaya da bilər. Ya başqa bir klubda ola bilər, amma mən o fikirlə də razıyam ki, Leroyun lero nəzərə alağlıq qərar verməsi müəmmalı oldu. Çox Azərbaycan cəmi 2 klub gətirə bilər. 3-cü bir az belə yəni, məaliyyə baxımından deyirsən də. Sabah bəlkə uyğun gələr. Başqa bu 3 klubdan artıq heç bir gətirə bilməz. O, sabah variantını enarıram. Onların da hələ bir qədər özlərində gəlməsi vacibdir. <laughs> Nəyinkə hal-hazırda belə transfer məsələləri haqqında düşünsünlər. Təbii ki, bunu da düşünmək Hı. lazımdır. Amma Sabahın əslində kifayət qədər güclü heyəti də var. Milliya 5 futbolçu verib. Amma say ed edilir. Çox maraqlı Təsif. bir ittifaq var burda. İnşallah Ramil Quliyev uğurlu olar orada. İnşallah. Və yeni gəlmiş olan klubda məlumat yaydı bu həftəki baş məşqçilə bağlı ki, mövsümün sonuna qədər məsəl Əmin Quliyev baş məşqçi kimi çalışacaq. Növbəti xəbərimizi hal-hazırda ekranlara gətirəcəyik. Söhbət Səbail ilə bağlıdır. Səbail klubu bu həftə İranlı futbolçu Peyman Keşavarzın komandadan getdiyini bildirdi və əslində səbəb açıqlanmayıb, bildirilib ki, qarşılıqlı razılıq əsasında müqavilə tam müqavilə bitan verilib, amma futbol info saytından olan əməkdaşlarımız bir qədər araşdırma apararaq e, belə bir səbəb gətiriblər ki, peymanın ailəsindən kimsə e, bir qədər e, xəstələndiyi üçün o da ailə səbəblərini, məişət səbəblərini önə çıxararaq komandanı tərk edib. Yəni növbəti Peyman adlı bir futbolçu Azərbaycanı tərk etdi bəli bayaq qeyd etdiyimiz kimi çox maraqlı oldu ki, yəni Neftçinin İranlı futbolçusu və ardınca da Peyman, iki İranlı futbolçu bir gündə Azərbaycanın tərkibə gəlməsi bir istənə ald adamda müəyyən bir şübhə yaradır. Amma bunu araşdırıb belə bir məsələni ortaya çıxarıblarsa, yəqin ki, ailə məsələsindən başqa nə səbəb ola bilər ki, Peyman bu kluba çox lazımlı futbolçu idi və kifayət qədər də. Mən istəyirəm ki, Peymanın e, Səbayılda oyununu necə qiymətləndirir. Yəni lazım idi mi futbolçu Səbayılda? Səbayılda o qədər belə parlaq olmadı çıxışı. Yəni belə amma ondan əvvəlki çıxışı kifayət qədər uğurlu idi. Ümumiyyətlə İrandan Azərbaycanə gələn idmançıların mən e çox təkdik olur ki, onlar uğursuz, uğursuz olsun, düzlə futbolçular. Əli, əli Qurbanı çox səviyyədə milliyə düşdü və Bəli, ələ, mən qeyd etmək istəyirdim. Məna görə də o millinin siyasında hücumçular e punktona baxsaq, orada yenə də ən ən yaxşı od Əli Qurban idi. Hələ o zədədən sonra formaya düşə bilməsə belə O çox böyük perspektiv var. Mahir də formadadır. Mahir bizim bombardirdi də, şımarlı. Ay da formadadır, <laughs> hal-hazırda özüm mən hesab edirəm ki, e, düzdür, Mahir məsələsini biz elə Mahir məsələsi də sən dedin o Hətayspor məsələsinə çox bənzəyir. Onun adı haqqında o qədər transfer xəbərləri çıxır ki, gəch Türkya klublarına, gəch nə bilim e, Danimarka klublarına, gəch Norveç klublarına. Bu Danimarka yani... klubu biz də eşitmişdik ki, ciddi məlumat idi. E, Desəns orada maliyyə məsələlərində razılaşmayıblar və o maliyyə məsələsində, o şərtinə razılaşmamaq. Mən e, Mahiri Yəni fikrim budur ki, Mahiri artıq yetişib. Azərbaycandan çıxmaq üçün yetişib və bu il getməsə, bu mövsüm getməsə fikrimiz artıq daha gec olar. Bəli, yetişib artıq getməsə. Yəni, formadadır, hər tərəfdən doğrudandır da, ə, xaricdə oynamağa layiqli futbolçumuzdur. Arz edək ki, özü üçün, karyerası üçün ən vacib qərarı qəbul etsin. Ə, biz demirik ki, Qarağaqdan getsin. Əslində istədi Qarağaqda qalsın, çünki Qarağaqın ən yaxşı hücumçularından biridir, amma özü üçün lazım olan vacib qərarı Hətta versin. Hətta özü də məncə bu informasiya çıxmışdı bu yaxınlardakı. Yəni Qarağaq təklif elib ona və o təklifə hələ ki belə tam zikr eləmir. Məncə ehtimallar var ki, yayda getsin. Bəlkə də pandemiyadakı o rejim qarşılılığı ona məna oldu. Bəlkə artıq qış fasiləsindən ya, keçən yayda da gedə bilərdi. Amma məncə yaydakı, qarşıdakı o transpəncərəsində dəyərləndirsin təkliflərdən birini. Çünki Araz Abdullahəvin örkdən çıxışı yenə də onun formasına fit edirsinizmi? Yəni çox böyük müsbət təsir edib. Yəni oyununa baxırıq, görürük ki, Araz artıq Azərbaycandakı Araz deyil. İnkişaf elib. Məncə Mahir bu formasından Azərbaycanın tərkibli bir normal bir komandiya getsə Əgər Anazmaçsı Türkiyə liqasına getsə, xeyli inkişaf edəcək. İndiki halından da inkişaf eləsə, mayar artıq mayar haqqında biz daha xəbərdən danışacağıq. İcazən, icazən də bir qədər Növətik? futboldan uzaqlaşaq. Yəni düzdür, bilərəm daha çox futboldan yazan, futbol nəfəs alan media həmkarlarımızdansa, amma Güləş milli komandamız bu gün lisenziya turnirinə başlayır Macarstanda və Macaristanın paytaxtı Budapeştdə çox önəmli bir turnir də Avropa Olimpiya təsnifat turniri artıq heyətlər də açıqlanıb. Yəqin ki, xəbəriniz var. Həm sərbəst güləş, həmçinin Roma güləşi, həm də qadın milli komandaların heyəti açıqlanıb. Amma maraqlıdır ki, bir qədər doğran sosial şəbəkələrdə də, mediada çox müzakirə olundu. Bu dəfə heyətdə kifayət qədər çox liqenərlər var və bu çox böyük müzakirə səbəb oldu ki, niyə bizim güləş ənəllərimizin, böyük güləş ənəllərimizin olduğu ölkəmizdə Bu qədər çox legioner olmamaldı heyəttə. Və Güləş Federasiyasının rəsmi saytı vasitəsilə bu məsələyə aydınlıq gətirib bu gün. Və qeyd olunub ki, bizim bir çox yerli güləşçilərimizin zədə səbəbindən və digər məsələlərə görə onlar hal-hazırda milli komandaya cəlb edilə bilmədikləri üçün məcburən bu addım atılır. Yəni məsəl üçün Toğrul Əskənov zədələdir, Əsul üçün Əyvəz Əzədəlidə və Rafiq Hüseynov da bu yarışda iştirak etmir. Yəni amma bildirilib ki, əvəzində yəni bu yarışa yollanan Həmin idmançılar hansı ki lisenziya qazana Hı -hı. bilməyəcəklər, növbəti Dünya Olimpiya Təsvat turnirində məhz həmin adları çəkdiyimiz bizim məşhur güreşçilərimiz yollanacaq. Yaxşı, əgər hər hansı birinci idmançının zədələnməsi, bax Toğruldan götürək, Toğruldakı xroniki zədədir, yeni zədə deyil. Ona görə də nəzərə alınmalıdır ki, bu arqument deyil. Cumaev də də aşağı-yuxarı xroniki səhv ediləcək ən azı idmançılar olmalıdı. Yəni bizdə kifayət qədər gənclər yığılmasında, yeniyetmələrin yığılmasında yerli idmançılar olmalı. Bunu o məsələyə var. gəlirəm ki, yəni əgər zədələnibsə belə belə idmançılar, bu, burada pandemiyanın rolu var. İdmançılarımız müntəzəm məşqləmədilər. Ona görə də mütləq zədələnəcəydilər. Əgər vəziyyət belədirsə, onda xaricdən idmançı gətiririk ki, Azərbaycan beləm güləşin bulaqlarından biri deyilmi dünyada? Dünyə biz güləşçi ixrac etməliyik, amma xaricdən güləşçi gətiririk. Bu nonsestdir. Mən bunu heç vaxt qəbul edə bilmərəm. Əgər bu Biatlon falan olsa da deyərdim ki, gəncliyə yəni, enerji gətirir. Bax, güləş hər bir məhəlləmizdə, yəni güləşə bilən insanlar var. Mən anlamıram ki, niyə biz xaricdən idmançı güləşçi gətiririk? Lap aşağı, yuxarı deyək ki, taekwondodan da hər hansı İrandan bir idmançı, bir idmançı deyə gətirəndə anlamaq olur ki, hə, yəni, İran bizdən güclü olan əsəsi var, nəticə baxımından, nəticə xətirindən birini gətirir. Amma axı güləşçi niyə də güləşçini biz dünyaya ixrac edə bilərik? Yəni bizim güləş ənənəsinin tarixini incələsək, dünyada reytinq aparsaq onluqdayıq biz 220 ölkələ arasında. Niyə görə biz dünyadan başqa yerdən il güləşçi gətirək? Nədir, nədir səbəb? Kimsə səzələnib. Bu doğru yanaşma yani, deyil. Olimpiya oyunlarına məsələ də burasındadır ki, Hazarda Güləş Federasiyasında bəlkə də bu cəhətdən əslində başa düşmək olar, çünki cəmi 2 lisenziya qazanılıb və Ümumiyyətlə başqa elə güləş növləri judoda da problemlərimiz İkini var idi. Yenə də Həl səbəb ki. nədir? Bax bu pandemiyada doğru değildi də zallar açmaq lazım idi. Və hələ dəizəl hələ zalların açılmasından söhbət getmir və bu məsələ ola bilsin ki, yenə də yubanacaq, amma milli komandalara məşq etmək üçün icazə verilməlidir. Bəli, mütləq. Növbəti xəbərimiz Çempionlar Liqası ilə bağlıdır. ESV-miz və bildik ki, bu məsələ bu mövzuya bir qədər sonra toxunacağıq. Beynəlxalq mediyada, bəli, beynəlxalq mediyada ən çox müzakirə olunan xəbərlərdən biri və maraq doğuran xəbərlərdən biri Belçika futbol federasiyasının rəsmi saytı Belçika və Hollandiya klublarının vahid liqa yaratmaq istəməsi barədə məlumat yayıb və bildirilir ki, bu həftə Belçika klublarının proliqanın ə ümumi konfransı keçilib konfransda Belçika və Niderlandın klublarının Benelux liqa adlı yeni ə, çempionatın yaradılmasına zərrə səyirlər. Bu məsələ xüsusilə ə, iqtisadi cəhtdən stabillik üçün klublar üçün çox vacibdir. Necə ki Luksemburq burada yoxdur. Benelux tamamlanardı. <laughs> Yəqin ki, getsiz olacaq çünki Luksemburqda da çempionatda səfərlərsiz 16 yoxsa 14 komanda var və 2-3-ü Avroliqada mərhələ adlayan qrup mərhələsinə astılmasına qədər gəlib çıxan komandalardandır. Ümumiyyətlə dünyanın proseslərini nəzərləssək, artıq sərhədlər aradan qalxır. Lokallaşmalar gedir. Ölkələr arasında Avropada sərhəd çoxdan qalxıb, Şengen vizası məsələsinə görə və bu prosesin axını kimi mən elə bilirəm ki, müəyyən liqaların birləşməsi də gələcəkdə biz görə biləcəyik. Tək Belçika ilə Hollandiyanın yox, yox başqa liqaların da 1, 3, 5 eləmi, bu olacaq. Çünki dünyada dünyada, dünya da futbolunda, dünyada qloballaşma gedirsə, futbolda da qloballaşma gedir. Bəli, bəli xırda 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 biraz olmazsa, hırda ölkələr, hırda klublar, hırda, bu mövzuya aid olmasa xırda ölkələr xırda klublar xırda bu xırdalıqlar həmsə aradan götürüləcək böyüklərə birləşəcək bu